Azərbaycanın Qarabağ bölgəsində erməni mina partlaması nəticəsində həlak olub. Xəbər zamanı Armeniya Sputnik-a istinadən xəbər verir ki, hadisə 12 yanvar saat 17:50-də Tərtər rayonunun Ağdərə qəsəbəsi ərazisində baş verib. Bildirilir ki, MM adlı erməni qazıntı işləri zamanı ekskavator idarə edərkən minaya düşərək ölüb. Qeyd edək ki, Rusiya sülhməramlı kontingentinin mühəndis bölmələri tərəfindən Qarabağda mina təmizləmə işləri davam etdirilir.